Hacıqabulda taksi kimi fəaliyyət göstərən mini avtomobili aşıb, bir nəfər ağır xəsarət alıb. Hadisə Bakı-Qazax avtomobil yolunun Hacıqabul rayonu Atbulaq kənd ərazisindən keçən hissəsində qeyd alınıb. Mercedes markalı 90X820 dövlət nömrə nişanlı mini avtomobili yoldan çıxaraq aşıb. Nəticədə avtomobildə olan sərnişin Bakı sakini 1997-ci il təvəllüdlü Nəsirova Simarə Coşqun qızı müxtəlif dərəcəli bədən xəsarətləri ilə Şirvan şəhər xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilib. Digər sərnişinlər xəsarət almayıb. Faktla bağlı Dövlət Yol Polisi tərəfindən araşdırma aparılır.